Buyur baxın. Demək baş idarəmizin Azərbaycan Respublikası Şəhid Ailələri Əlil və Müharibə Veteranlarının Müdafiəsi İctimai Birliyinin baş idarə birinci mavini Hüseyin Cavid müəllim hansısa bir indi özü izah eləyər marşetin əməkdaşlıq eləyib və qazimizə sovqat payı göndəriblər. İstəyərdim siz təqdim edəsiniz və həmin marketə təşəkkürümüzü bizim adımızdan da bildirərsiniz. Buyurun. Təşəkkür, Allah razı olsun. Kim mənim o qazi balama kömək olursa, Allah 1000 qat əvəzini versin. Sağ olun, sağ olun. Təşəkkür edirəm. Allah razı olsun. Deməli, mənim, biz Azərbaycan Respublikası Şəhid Ailələri, Əlilləri və Müharibə Veteranların Müdafiəsi İctimai Birliyi olaraq hər zaman qeyd elədiyimiz kimi şəhid ailələrin, qazilərimizin yanındayıq. Sizin canlandırdığınız İctimailəşdirdiyiniz videodan baxışdan sonra belə məlum oldu ki, qardaşımızın toyunda nəsə problemlər olub. Şaldıq evindən qardaş gil arasında nəsə anlaşılmamazlıq olub. Nəsə bəyimizin albomunu orada saxlamışdılar, verməmişdilər. Və sizin o video çəkilişdən sonra biz dərhal müraciət elədik həmin Şaldıq evinin rəhbərliyinə. Rəhbərlik bildirdi ki, biz burada olmamışıq həmin vaxtı. Nəsə bir anlaşılmamazlıq olub. Anlaşılmamazlıq nəticəsində də ki, biz öz səhvimizi düzəltməliyik. Bəli. Və bizim müəyyən danışıqlardan sonra onlar albomu təqdim etdilər və biz qardaşımıza həmin albomu təqdim edirik. Toy albomudur. Allah xoş gəlsin. Allah mübarək eləsin. Allah mübarək eləsin. Oğullu qızlı olsunlar. Və biz bura gələn zaman mən Biləcəridə yerləşən Anar Market. Anar Marketin rəhbərliyinə Ramin müəllimə, Rəşad müəllimə müraciət elədim ki, belə bir qazimiz var, evlərinə gedir, yəni bu vəziyyətdə. Əli boş getməyək. Onlar da sovqatların yolladılar sizə. Çox sağ olsun, Allah razı olsun. Və Nərman müəllim, Nərman adında bir qardaşımız, azacıq da olsa pul yolladı ki, sizə təqdim eləyək onu, yəni müəyyən xərclərinizdə şey edəsin. Təşəkkür edirik, var olun. Əziz Zəfər TV izləyiciləri. Bu yaxınlarda, yəni 2 gün öncə çəkiliş apardığımız mənzilə, qazimizin mənzilinə bir daha gəlmişik və əli boş da gəlməmişik. Həmin haqqında söz getdiyi Sultan Saray Şadlıq evindən zəng olunub qazimizə və bizim onların yanına getməyimizi istəyiblər. Qarşı tərəfi tam dinləyə bilmədiyimiz üçün biz təkrar həmən Şadlıq Sarayına yaxınlaşdıq və Şadlıq Sarayının rəhbəri Elvin müəllim çox isti münasibətlə bizi qarşıladı və öz sırasında bildirdi ki, rəhbərliyin burada olmadığına görə, gec saatı olduğuna görə bəzi izahları sizə düzgün verməyiblər. Ona görə də bizlə əyləşdi, bir saatdan artıq söhbətlər etdik, biz qazimizin haqlı şikayətini ona məruzə etdik. O da öz sırasında bizlə söhbətlərdən sonra haqqında söhbət gedən albomunu, toy albomunu bizə təqdim etdi ki, mənim adımdan hədiyə olaraq qazimizin şəxsən özünə çatdırarsınız. Mən indi şəkil kadrları götürmüşəm, o şəkil kadrlarını efirdə verəcəm. Buna görə restoran rəhbərliyinə təşəkkür edirik. Gərək belə anlaşılmamazlıq olmayaydı. İndi nə etmək olar ki, elə insanlar var ki, işçilər arasında o çobut rəftarla izah eləyə bilməyəcək dərəcədə get, neynirsən elə bu sözlərindən bir balaca bizi də qızıqlandırdı. Bizi də qazimizin problemi maraqlandırmaya bilməzdi. Hətta mən təklif elədim ki, bugün rəhbəriyə, əgər siz onu qazimizə təqdim etmişsinizsə, ya edirsinizsə, mən, bax, bu gördüyünüz qazi yoldaşlarımızla bərabər həmən albomun pulunu sizə təqdim eləyib, o albomu buradan götürə bilərik. Amma sağ olsun, restoran rəhbərliyi Elvin müəllim öz tərəfindən albomu təqdim etdi ki, olub, anlaşılmamazlıq olub,
zəhmət olmasa mənim adımdan hədiyə bu albomu qazimizə çatdırasınız. Birinci o məqsədlə gəlirdik bura. Yolda mən Azərbaycan Respublikası Şəhid Ailələri Əlil və Müharibə Veteranlarının Müdafiəçi İctimai Birliyinin birinci mavini Hüseyin Cavidə zəng etmişdim. Bu barədə məlumat vermişdim bu hadisə barədə. Hüseyin Cavid öz sırasında dedi ki, mən özüm şəxsən sizlə bərabər həmin restorana gedəcəm və əziz qardaşımız, qorxmaz qardaşımız Kanat ləqəbli. Biz bir-birimizi ləqəblərlə tanıyırıq deyə bir o qədər ad familiyaya o qədər önəm vermirik. Çünki döyüşdə də ləqəblə bir-birimizi tanımışıq. Qorxmaz qardaşımız da bizə qoşuldu və Aşıran şöbəsinin sədri Salih müəllim də bizə qoşuldu. Həmən restorana getdik. Ora çatanda öz sırasında sağ olsun Hüseyin Cavid bizə açdı. Maşınının yük yerini göstərdi ki, bəs belə xeyirxal insanlar qazimizə sovqat göndəriblər, bunu da biz qazimizə çatdırarıq. Mən birinci ilk öncə təşəkkür edirəm rəhbər vəzifədə olduğumuza görə, bizə dəstək verdiyinizə görə Abşeron şöbəsinin sədri, bizim idarə heyəti qorxmaz, mən mətbuat xidmətinin rəhbəri olaraq, siz birinci mavin kimi sədr əvəzi hal-hazırda bizə qoşulub bu problemlə bağlı necə lazımdır iştirak etdiniz və bu albomu qazimizə təqdim elədik. Sizə deyim ki, düzdür, sağ olsunlar solba göndərənlər. Ancaq bu albomun insanın ömründə bir dəfə olan toyunun albomunun qaytarılması çox böyük sevincə səbəb olur. Bizdə qazimizin anasının hətta qarşılamağını özünüz şahid olduz. Cavid müəllim, mən sizə təşəkkür edirəm və istəyərdim ki, mən qazimizlə ətraflı söhbət eləmişəm, yəni onun anası ilə də söhbət eləmişəm, Salih müəllimlə bir yerdə bu evdə olmuşuq və söz vermişdim ki, bir dəfə təkrar bu problemə görə sizin evə gələcək. Amma gələcəkdə sizin evə, sizə baş çəkmək gələndə o şad xəbəri eşidək ki, təzə toy olur, məlumunuz. Uşağın ən azından atalığa namizəd olmağın müştuluğuna gələk. Allah qoysa, eşidirik sizi bir Tahir Məmmədovu hal-hazırda, yəni bizim baş idarənin sədri Tahir Məmmədovu əvəz edib bugün. O da Xocalı problemlərin, Xocalı hadisəsinə qətiyanlı ilə əlaqədar tədbirlərdə iştirak etmək üçün şəxsi heyətlə danışıqlar aparır. Ona görə siz buraya ezam olunmuşsunuz. İstəyərdik siz də bir rəhbər kimi öz sözlərinizi deyəsiniz və qazimizi bir daha təbrik edib mənzil başına gəlir. Mən ilk öncə qazi qardaşımızı təbrik edirəm. Allah xoşbəxt eləsin deyirik. Xoşa qarayasınız, oğlu qızda olasınız, yarayanlardan olasınız. Bir-birinizlə can deyib canı işləsiniz. İkinci növbədə dünya siyasətinin barisi, o öndərimizin layiqli davarımızı, Müzəffər Ali Baş Komandanımız, İlham Əliyev cənablarının, prezidentimizin hər zaman istər dövlət strukturlarına, istər özəl təşkilatlara, qeyri-hökumət təşkilatlarına, necə deyim sizə, özəl sektorlar hamısına öz müraciətində bildirib ki, birinci növbədə şəhid və qazilərə, şəhid əllərə və qazilərinə yüksək səviyyədə qayğı göstərilsin. Və həmin o prezidentimizin sözünə dəstək olaraq biz də Azərbaycan Respublikası Şəhid Ailələri, Əlilləri və Müharibə Veteranları Müdafiəsi İctimai Birliyi başda sədrimiz Tahir Məmmədov olmaqla hər zaman şəhid ailələrinin, qazilərinin yanındayıq, qazilərimizin yanındayıq, veteranlarımızın yanındayıq. Onların problemlərinin məsələsi həll uğrunda çalışmışıq və hər zaman bu çalışacaq. Bizim İctimai Birliyin adından məlumdur ki, biz hüquq mühafizə işləri yoxlarıq. Siz şəxsən keçən səfər o çəkilişdə mənə deyəndən sonra mən bu çəkilişə baxdım. İnanırsınız ki, belə çox qəribə bir... İnanırsınız, biz də gecəni yatmamışıq. Mən çox belə təəssüf üstündə yanaşdım. Yəni belə bir şey ola bilərmi? Azərbaycanda belə bir vətəndaş ola bilərmi? Qazimizə, şəhid aləmizə belə bir qazi
bizlerle layık bir münasibetle yanardı. Lakin geldiysiz demişti, Elmi Mellim bizi çok büyük bir mermansızlıkla karşıladı, səmiyyətlə karşıladı. Vəziyyəti izah etdi. Söhbətdən məlum oldu ki, rəhbərliyin orada olmamağından əmələ gəlmiş bu işte söhbətdir. Və sağ olsun, biz müraciət elədik, həmən dəqiqə albomu gətirdirdi. Soy albomu gətirdirdi. Və hədiyə, təyyarı təmənnasız onu bizə təqdim etdi. Dedi ki, Elmi Mellim dedi ki, Hacıya bunu mənim şəxsən adımdan hədiyə olaraq təqdim edeyim. Bəli, içində disk də var. Bəli, içində albom diski də var. Və yenə də bəxt qeyd elədim. Biz bura gələn zaman mənim mənə zəng elədi ki, mənim ora getməliyik. Dedim, mənim böyük məmnuniyyətlə ora gedəcəyik. Bizim də özümüzün ətrafımızda olan insanlar var. Mən müraciət elədim Anar Markətə, uşaqlara, Ramin müəllimə, Rəşad bəyə. Yəni onlar da bir obyektiyəsidir. Onlar da bir ticarət obyektidir. Onlar bu vəziyyəti görəndən sonra onların özü də təəssüf keçirdi. Necə yəni Azərbaycanda belə obyektlər var? Belə bir yerə gedirik, yəni əlboş şeyə. Onlar qayıtı dedi ki, böyük məmuliyyətlə sizə sovqat yolladılar. Kömək məktəbində sovqat yolladılar və onlar da sizi toy münasibətində təbrik elədilər. Bir də ki, dediyim kimi, Nərman adında bir qardaşımız var, dostumuz var. Sağ olsun. O eşitdi ki, təzirlənmişsiniz. Vətəndaşı. Az da olsa, köməkli məqsədində özü dedi ki, bunu da mənim adımdan çatdırarsınız. Bunu ki, yəni bu cürdür. Belədir. Yəni, mən yenə deyirəm sizə, bizim ictimai birliyi, Azərbaycan Respublikası Şəhid Ərləri və Müharibə Veteranları Müdafiəsi ictimai birliyinin yeganə bir amalı bir məqsədi var. Biz heç bir şəhidimizi, heç bir qazimizi heç zaman tək qoymayacaq. Veteranlarımızı tək qoymayacaq. Hər zaman onların yanındayıq. Heç bir təmanına ummadan, heç bir təmanına güdmədən bir hər zaman şəhid ailələrini, qazilərimizi, problemlərini həlli uğrunda hər zaman hazırıq. Yəni bunu Tahir müəllimin adından da sizə bildirirəm, idarə heyəti adından da sizə bildirirəm və başda sizin öz Abşeron rayonunda bir dəqiqə Salih Hacıyevdir bizim şöbənin sədri. Nə bir probleminiz olsa yaxınlaşırsınız Salih müəllimə. Salih müəllim böyük bir məmnuniyyətlə sizi qarşılayıb hər bir projenizə gəlir. Bizim bir daha sizi təbrik edirik. Sizə həyatda xoşbəxtlik arzulayırıq. İnsan üçün ən başlıca gənc ailə üçün nə lazımdır? Gənc ailə üçün o lazımdır ki, birinci növbədə bir-birinizi başa düşəsiniz. Bir-birinizi başa düşsəniz, mən inanıram ki, məqədə dünyanın ən xoşbəxt ailələrindən olacaqsınız. Amin. Bir-birinizə Allah xoşbəxt eləsin. Allah mübarək eləsin, Allah xoşbəxt eləsin. Var olun, var olun. Günü-gün olsun ki, bu evdən körpə səsi, Məhrəm Əlmi. Amin, inşallah. Təşəkkür edirəm. Necə ki? Bizim Azərbaycan Respublikasında da hökmən gələcəyimiz üçün əsgər var. Bəli. Maşallah, yenə bir əsgər döydük. Bir qocalı gününə görə, bulan bayram keçirdilər. Allah var eləsin. Heysan pişirdim. Maşallah. Dünən işıqlandı, o gün işıqlandırmışam. Şəkilləri qoymuşam. Mən istəyərdim gənc qazimiz, gənc deyim, aprel döyüşlərində də iştirak edib və 2006 döyüşlərində də iştirak edib. Qorxmaz müəllim, hara biz geçsək şəhid ailələri ilə bağlı, qazilərimizlə, müharibə veteranlarımızla bağlı, daim bizim yanımızda olur. Yaşda belə götürəndə, yaş bizdən balaca olduğuna görə ona həmişə mən söz verirəm, axırda da olsa. Qorxmaz, bizim bu hərəkətimizin, qazimizə qarşı olunan bu hərəkət haqqında qısa da olsa bir balaca sənin də dilindən eşitmək istəyərdik. Çünki sən həmişə döyüşdə də cəsur olmuşsan, bu cür məsələlərdə də qabaqda öndə gedən. Adı kimi qorxmaz olmuşsan. Bəli, kanatdır ləbəqəm, deyim ki, qoy bilsin. Mən komandirimizin sizə sözlə bilməz, yəni necə var, hadisə ilə doğubdu. Ya, sağ olsun, getdi, üstün münasibətimizi qarşıladı, çay verdi bizə, söhbətimiz oldu, nətə hər şey bizə izah elədi. Və Terminator ləqəbi, yəni Zahir, ləqəbi, döyüş, ləqəbi, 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 ləqə
Terminatordur, Salih müəllim, Məhrəm müəllim, hamısı oturdu, söhbətimiz elədi. Ya Məhrəm müəllim qeyd edək ki, dedi, siz həmin pulunu verəksiniz, problem yoxdur. Bəli, bəli. O da ki, pulu istəmirəm, biz burada olmamışıq. Biz burada olsaq, biz bu hadisə də baş verməz, onun yerində də verərdik ona. Bəli. 15 dəqiqədən sonra gətirir albumu, disk qarşı, disk dedik burada, göstərir mələmsin, disk də burada. Disk qarşı dedik ki, Allah Allah. Aparın. Ya mən həmişə mənim komandirləm, rəislərim, bilirəm, olan yerdə mən çox danışmıram. Ya mən düzdür. Mənim xidmətim çoxdur, 11 il xidmət edirəm. Təzə ailə qurub, hətta biz fikirləşik həmən restoranda, ola bilər ki, elə qorxmaz qardaşımızı qoyun bilərik. İnşallah, siz də gələcək misiniz? Zala da baxdıq, yaxşıdır. İndi bəyənsək, əgər onlar sizə qarşı yaxşı münasibətdə olsa, biz də öz toyumuzun birində salacaq həmən restorana. Təmənnası da özümüz, öz qazilərimiz arasında özü həll edəcək. Yəni, bizə təmənnasız toy eləmək lazım deyil. Sadəcə qeyd eləmək lazımdır onu ki, qaziyə böyük hörmət lazımdır. Şəhid ailəsinə böyük hörmət lazımdır. Bayaq şəhid xanamız da bizimlə danışdı, xanımımız. Mənə qayətdir, Allah razı olsun. Allah şəfa versin qazi balamıza da. Dedim, çox sağ olsun, Allah kömək olsun o şəhid anamızın da. Bəli, Əzət ana Müşrik qəsəbəsində yaşayır, şəhid anasıdır. Biz burada olduğumuzu bilmirdik. Təsadüfən zəng eləmişdi və sizinlə danışdı. Həm təbrik elədi qazimizin toyunu, həm sağ olun siz də gözəl təsəlli verdiniz anaya. Çünki şəhid analarına daimi gələk təsəllini sizlər verəsiniz, siz analar, siz xalalar. Onların sayəsi, sizin sayənizdə biz bu dəqiqə rahat asüdə gezib. Əgər biz bu ayağımızı torpağa qoyuruqsa sizin sayənizdə. Bizim qazilərimizin, şəhidlərimizin sayəsində gezib. Salih mənim, bizim təşkilatın bütün işləri şükür Allaha belə sonluğu həm sülhünə bitir, həm də biz deyən kimi olur. Siz bu ərazinin, Abşeron şöbəsinin sədri kimi istəsəz təşəkkür edə bilərsiniz bizə, istəsəz öz sözlərimizi bizlə bərabər deyə bilərsiniz. Çünki siz də çox əziyyət çəkdiniz bu işlərdə, istər şəhidanın günləri olsun, istər qazilərimizin problemi olsun, müharibə veteranlarımızın, onların ailələrinin problemindən yaxından tanış olub və onların həlli barədə əziyyət çəkmiş insan kimi bir iki kəlmədə siz deyərdiniz. Mən görürəm ki, burada hamıdan çox sevinən siz olursunuz. Elə də olmalıdır da gələsiniz. Buyurun. O düzdür, əlimizə hansı iş götürürsə bir ictimai birlik olaraq, onun axı necə olur? Həmin bu sevinclə qarşılanır. Sonu sevincə gedib bağlanır. Ona görə ki, biz həmişə o necə deyərlər, qüvvəni Ali Baş Komandamızdan alırıq. Çünki o necə başladı, necə qutardı. Yəni bizim dişimiz çətinliklə başlayır, asanlıqla qutardı. Şükür. Təvəzşarlıqdan uzaq olsun bir barəcə, bizim işlərimiz, bu işlərimiz daha çoxdur. Həddindən daha çoxdur, belə işıqlandırmırıq ancaq. Deyirlər ki, gedib bir dənə şəkil çəkdirib, hadisəyə başlayıb, mən amma biz çəkilişimiz olsa paylaşmırıq. O işin axırına gedib çıxmalıyıq. Bəli. O işin sonuna çatmalıyıq ki, bu müsbət həllini tapsın. İndi siz dediniz ki, daha yer gəlmişsiniz, Əzət ananda problemlər var. Onu da sona çatır. İndi onu görə zəng eləmişsiniz ki, filan işlə həll oldu. O danışasın. Şükür Allah. Gözə üst-üstə düşdü. Demək, bir oğlu Əzət ananın, qısa məlumat verin. Bir oğlu hal-hazırda döyüş bölgəsində hərbi mayor, en sayılı hərbi hissədə mayor vəzifəsindədir. Bir oğlunun bəzi problemləri olduğuna görə cəza çəkmə müəssisəsindədir. Bir oğul, o ikinci qrup əlildir, o da hərbiçi olur. Onun pensiyasının o təkrar komissiya vaxtı çatmışdı. Biz onunla bağlı çox yerlərə müraciət etdik və onun təzədən əlilliyini bərpa etdilər. Bəli, düz vurğuluyursunuz ki, Ali Başkomandanımız, Müzəffər ordunun Müzəffər Ali Başkomandan bu təbəqədən olan insanlara diqqət və qayğısı həddindən artıq çoxdur. Hətta onu bildirim ki, heç birimizin, istər ordu içi qarışıq, ya qazilər, veteranlar, şəhid ailələr olsun, başqa bir şeyə ehtiyacı yoxdur. Çünki Ali Başkomandanın özü lazım olan sərəncamları yerinə verir və diqqət qayğıda saxlayır. İndi olur bəzi məmurlar var ki, hansı ki, öz işini layiqincə icra eləmir. Mən həmişə bunu çəkinmədən qeyd etmişəm ki,
Ali Başkomandanımıza biz arxayınıq lazım olanda o dəmir, möhtəşəm dəmir yumruğunu çevirib həmin məmurun da başına vurur. Necə bu restoranda bu vəziyyət yaranmışdı? Allah var eləsin. Çox sağ olun. Mən istəyərdim qazimizi bir danışdırım. Siz inanırsınız, iki gün bundan əvvəl mən çəkiliş aparanda özüm elə müraciət edirdim ki, çünki əsəb qaydasında deyil ki, bu Qarabağ qazisidir. Sözün kəsirdim, sakitləşdirirdim ki, təmkinlə. Amma bir sevincin də bir bölüş, bir üzüm də gülsün də. Danış görək, nə deyirsən, sənlə təşəkkür edirsən, neyinirsən, elə. Mən sizdən çox minnətdaram, təşəkkürümü bilirəm, Allah sizdən razı olsun. Allah şəhidlərimizi gələ gəlməyəkini tələsin. Abağına başlayıram. Kim ki əziyyət çəkir, Allah əziyyətinə bir dəyər versin. Borcumuzdur. Bizim borcumuzdur. İctimai birliği olarak biz... Həm ictimai birliği, həm də sən bizim burada müharibədə yaş həddi, yaşı bilirsiniz, öz komandir olmuşsunuz. Yəni yaş həddi, rütbə söhbəti yoxdur. Düşmana qarşı döyüşən insanların hamısı... Azərbaycan əsgəri. Azərbaycan əsgəri. Biz hamımız dəmir yumruqlarımızı Ali Başkomandanın birləşdirib, və onun verdiyi layiqli əmr və sərəncam, silah sursatı, hər nəyin varsa biz dəstək verib sinəmizi düşmanın qarşısında sipər eləmiş olanlarıq və biz bir-birimizi döyüşdə tapmışıq. Kim, hansı amala, kim vətənini necə sevib biz döyüşdə bunu görmüşük. Ən ağır sınaqdır, dil yoldaşı tanıyarlar. Yoldaş olanda, amma döyüşdə olmaq çox belə möhtəşəm bir şeydir ki, o insan ola bilər, Allah uzaq eləsin, arxaya da səni qoyub çəkilə bilər. O moment ki var, həmin moment çin-çinə döyüşü, torpağımızın bütövlüyü uğrunda, vətənimizin xidmətində, anamızın, bacımızın gözünə dik baxmaq üçün o müharibədə biz çin-çinə döyüşmüşük. Mən bax bugünkü süfrədə də yenə də sənin evində də bildirirəm ki, qazi olaraq biz qardaşıq. Daim sizin yanınızdayıq. Bütün nə çətinliyiniz olsa sizə, ailənizə qarşı, balalarınıza gələcəkdən inşallah nə probleminiz olsa tam arxalığına hiss edin ki, biz sizin yanınızdayıq. Mən sizlərə təşəkkür edirəm. Mən sizə təşəkkür, baş əyirəm sizin qarşısında. Allah razı olsun. Gözəl qarşılanmanı, sevinci. Bizim borcumuzdur. Bəlkə də heç bir şey insana verməz. O bizim borcumuzdur. Mən yenə deyirəm sizə ki, bu Müslim Əcərdir. Biz Məhrəm Əlidir. Biz yaxşı günlərin çin-çinə gəzir, dolandırır. Dostlar, yoldaşlar deyirik. Ən ağır günlərdə. Vətənimizin ağır günündə çin-çinə Müzəffər Ali Başkomandanımızın göstərişiylə torpaqlarımız azadlığı uğrunda gedən döyüşlərdə iştirak etmiş qardaşlar. Biz orada qardaş kimi birbirimizə müraciət edirdik. Demirdik ki, müraciət qardaşdır. Yəni, qazi şəhidin şahididir. Qazi şəhidin şahididir. Qazilər də canlı şəhiddir. Bəli. Yəni, hər zaman kimliyində nasıl olmayaraq, bəli, prezidentimiz də deyib ki, hər zaman şəhid ailələrinə, qazilərə böyük diqqət lazımdır. Bəli, çox sağ olun. Hamının qaziyə, şəhid ailəsinə hörmət etmək borcudur. Bəli. Kimliyində nasıl olmayaraq. Bəli. Qardaşım, yenə deyirəm, sən tək deyilsən, hər zaman yanındayıq. Hər zaman sizin məsələlər, bizim məsələlərdir, sizin problemlər, bizim problemlər. Özünüzü tək bilməyin. Necə ki, müharibə dövründə tək olmadınız, eynən də burada tək deyilsiniz. Çox sağ olun. Təşəkkür edirik, sağ olun.